Şimali Koreya lideri Kim Chen In, Cənubi Koreyada Amerika Birleşmiş Ştatları bazalarının yerleşdiği Seul və digər şəhərlərin fotolarını əldə edib. Bu barədə Şimali Koreyanın rəsmi mətbuatı məlumat yayıb. Bildirilib ki, Şimali Koreya lideri yeni casus Peykinin noyabrın 24-də çəkdiyi əsas hədəf rayonların fotoları ilə tanış olub. Fotoların birində noyabrın 21-də Pusan limanına yanalan Amerika Birleşmiş Ştatlarının Carl Vinson aviadaşıyıcısı əks olunub. Kim Chen In hətta Amerika Birleşmiş Ştatlarının havay adalarındakı Pearl Harbor və Hikim hərbi dəniz bazalarının da görüntüləri ilə tanış olub.